Bugün özünü demokratiyanın beşiği hesab edən, islamofobiya, neokolonializm siyasəti həyata keçirən ölkələr uzun illərdir insan hüquqlarını kobud şəkildə pozmaq da xalqlar arasında sülh və əminəmanlıq mühitinin yaranmasına ciddi şəkildə mane olur. Fransa kimi ölkələr insan hüquqlarının müdafiəsi naminə ikili standartlardan əl çəkməli və Azərbaycana münasibətdə ədalətli mövqe nümayiş etdirməlidirlər. Bu fikirlər Bakıda Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin 75 illiyinə həsr olunan konferansda səsləndirilib. Bildirilib ki, Azərbaycanda insan hüquq və azadlıqlarının təmini daim diqqət mərkəzində saxlanılır. Bir neçə gün əvvəl ölkəmiz bununla bağlı hesabat təqdim edib, BMT-yə üzv dövlətlərin əksəriyyəti Azərbaycanda insan hüquqlarının müdafiəsi və təşviqi istiqamətində həyata keçirilən islahatları yüksək qiymətləndirilib. Konferans panel iclaslarla davam edib.